İşğaldan azad olunan ərazilərdə bərpa işlərində İran şirkətlərinin iştirakı iki ölkə arasında münasibətlərin daha da intensivləşməsinə təsir edəcək. Bunu reala politolog Elxan Şahinoğlu dedi. Bildirdi ki, İran-Azərbaycan münasibətlərinin inkişafı son illər daha da yaxşılaşır və İran tərəfinin azad olunan ərazilərdə bərpa işlərində maraqlı olması regionda yeni vəziyyətlə əlaqədar yeni imkanlar da yaradacaq. İndi əsas məsələlər nədir? Regional əməkdaşlığı genişləndirmək, şərq-cənub nəqliyyat dəhlizi var və görüşdə də qeyd edildi ki, yük daşımalar 20% artıb və bir başqa məsələ, İran istəyir ki, şirkətləri azad olmuş rayonlarda, bölgələrdə tikinti işlərində, təmir işlərində iştirak etsin və dövlət başçısı İlham Əliyev vurğuladı, biz buna razıyıq, biz buna hazırıq. Kim ki müharibə dövründə Azərbaycan ərazi bütövlüyünə dəstək verib, o dövlətdən, şirkətdən biz məmnuniyyətlə çağırırıq. Bu İtaliya ola bilər, Ukrayna, Gürcüstan, Pakistan, Böyük Britaniya və üstə gəldi İran. Yəni, müharibədən öncə bizim narahatlığımız var idi ki, işğal altındakı torpaqda müəyyən yüklər daşınır. İrandan İrana və narkotik daşımalçılığı var idi. İndi Allah şükür, o torpaqları biz azad etmişik, sərhədləri özümüz nəzarət edirik. Yəni, İranla münasibətdə bu problem artıq ortadan qaldırdı. Ona görə siyasi müstəvidə də heç bir fikir ayrılığı yoxdur. İqtisadi əməkdaşlıq artır, regional əməkdaşlıq da inkişaf edəcək. Bu mənada mən düşünürəm ki, yaxın müddətdə İran şirkətlərinin azad olmuş rayonlarda tikinti işlərə başlaması mümkündür. Bu siyasi mənada da Azərbaycan üçün əhəmiyyətlidir ki, o bu demək olacaq ki, İran Azərbaycan ərazi bütövlüyünü həm sözdə, həm də əməldə dəstəkləyir. Bu Ermənistana da bir işarə olacaq ki, baxmayaraq ki, İranın sizinlə münasibətləri var, amma İran Azərbaycanla əməkdaşlığa önəm verir. Azərbaycan azad olmuş ərazilərdə tikinti işləri aparmaq istəyir. Azərbaycanın İrandakı fövqəladə və səlahiyyətli səfiri Bünyad Hüseynov bildirdi ki, İran şirkətlərinin Azərbaycan işğaldan azad olan ərazilərində bərpa işlərinə maraq göstərməsi, iki ölkə arasında münasibətlərin dərinləşməsi və regionda yeni platformanın yaranmasına xüsusi təkan verəcək. İran İslam Respublikasının müharibədən sonra işğal ərazilərin bərpa olunmasında təcrübəsi vardır. Bilirsiniz ki, İran-İraq müharibəsi 8 il davam etmişdir. İran həmin ərazilərin minalardan və partlamamış silah-sursatlardan təmizlənməsində böyük təcrübəsi vardır. İran tərəfi həmin təcrübənin Azərbaycan tərəfi ilə bölüşməyə hazır olduğunu bəyan etmişdir. O cümlədən həmin ərazilərdə ərazilərin bərpası, infrastrukturun yaradılması, əhalinin köçürülməsi sahəsində də İran tərəfi öz təcrübələrini Azərbaycanla bölüşməyə hazır olduğunu bildirmişdir. Bilirsiniz ki, hazırda bizim üçün ən vacib və prioritet məsələ işğaldan azad olunmuş ərazilərin minalardan və partlamamış silah-sursatlardan təmizlənməsidir. İran-Azərbaycanın həmin ərazilərdə ən böyük layihələrindən biri Xudafərin və Qız Qalası layihəsidir. Hazırda həmin ərazilərin və ətraf ərazilərin təmizlənməsi sahəsində bizim birgə işimiz nəzərdə tutula bilər. Eyni zamanda İran tərəfi ərazilərin bərpa olunmasında öz təcrübəsini təklif etmişdir. Bilirsiniz ki, həmin ərazilərə ən yaxın ərazi İran tərəfi, İran ilə təşkil edir. İranda da tikinti materiallarının istehsalı sahəsində yaxın ərazidir. Bu sahədə əlaqələr mümkündür. Həmin ərazilərin bərpa olunmasında dəmir yolu xəttinin yaradılması, yeni infrastrukturun, yaşayış məskənlərinin salınması, bu cümlədən kənd təsərrüfatı və məhsulları və kənd təsərrüfatı məhsullarının emalı sahəsində təcrübə və fikir mübadiləsi iki ölkə münasibətlərinin gündəliyində olan məsələlərdəndir. Siyasi ekspertlərin fikrincə Azərbaycanın işğaldan azad olunan əraziləri hesabına ölkənin milli iqtisadi inkişaf dövriyyəsinə yeni potensiallar qatılır. Bu da öz növbəsində kommunikasiya əlaqələrini genişləndirir. İran da bu reallıqlara uyğun davranış strategiyası müəyyənləşdirərək Azərbaycanla əlaqələrini daha da inkişaf etdirmək niyyətindədir. Artıq Cənubi Qafqazda yeni geo-iqtisadi və geosiyasi proseslərin əsası qoyulubdur və bütün bu proseslərdən kənarda qalmaq istəməyən rəsmi Tehran aktiv şəkildə regionun gələcəyindəki və bugünkü proseslərdə iştirak etmək niyyətində olduğunu bildirib və səbəb ilk öncə təbii ki, həm iqtisadi, həm də siyasi əlaqələrin Azərbaycanla genişləndirilməsindən gedir və maraqlı məsələ burada ondan ibarət ki, əgər dünənə qədər regionda münaqişə ilə bağlı status quo-nun dəyişməsini istəməyən bəzi qüvvələr var idisə və ümumiyyətlə münaqişənin ancaq və ancaq sülh yolu ilə həlli var deyənlər var idisə, bugün
44 günlük müharibədən sonra Azərbaycan tərəfinin məhz yeni reallığı ortaya koymasından sonra artık qonşu dövlətlər baş verənlərdən belə deyək, baş verənlərlə razılaşmaya bilməzlər və ona görə də onlar başa düşürlər ki, mütləq şəkildə əgər Cənubi Qafqazda, əgər deməli Xəzər-Qaradəniz regionunda öz layihələrini həyata keçirmək istəyirlərsə, ümumiyyətlə geosiyasi və geoiqtisadi proseslərdən uzaq qalmaq istəmirlərsə, mütləq şəkildə Azərbaycanın maraqlarını nəzərə almaq lazımdır və söhbət səfər əsnasında məlum oldu ki, Qarabağda, söhbət Qarabağdakı ətraf rayonlarda kommunikasiyaların bərpası və eyni zamanda yeni investisiyalarda İran şirkətlərinin də kampaniyalarında iştirakından gedə bilər. Son bir neçə ildə iki ölkənin çox yaxın olduğu siyasi, iqtisadi, nəqliyyat, enerji sahələrində müsbət nəticələr əldə edilir. Bütün bunların nəticəsi olaraq Şimal-Cənub nəqliyyat dəhlizi kimi bütün layihələr, enerji infrastrukturu ilə bağlı layihələr uğurla inkişaf etdirilir. Mən düşünürəm, iqtisadi zəmində regional layihələrdə birgə iştirakımız siyasi zəmində də yaxınlaşmanı sürətləndirə bilər. Çünki zaman-zaman bizim İran siyasətinə bağlı haqlı suallarımız yaranırdı. Ermənistanın qapıları açıq idi, Ermənistan müəyyən dəstəklər verirdi. Amma artıq İranda da anlamalıdırlar ki, Cənubi Qafqazda İran əsas tərəfdaşı məhz Azərbaycan. Azərbaycan bölgənin açar dövlət. Biz bunu müharibədə də sübut etdik. Düşmən üzərində qələbə çaldıq. İşğala böyük ölçüdə son qoyduq. İndi müəyyən separatçılara qarşı onları da təşkil edəcək. Bunu İranda anladılar. İranda düşündülər ki, yəni məğlubun və haqsızın yanında olmaqdansa, qalibin və haqlının yanında olmaq, yəni Azərbaycanın yanında olmaq daha uyğundur İrana, daha sərfəlidir. Politologların fikrincə Azərbaycanla İran arasında son təmaslar bölgədə regional, iqtisadi əməkdaşlıq sferasının genişləndirilməsi, təhlükəsi məsələlərinin müzakirəsi, nəqliyyat kommunikasiyalarının inkişaf etdirilməsi istiqamətində xüsusi rol oynayacaq.